Məlum olduğu kimi, erməni təxribatı yüzündən Laçın sərhəd keçid məntəqəsindən avtomobillərin keçidi dayandırılıb. Baş verənlərlə bağlı hər tərəfli təhqiqat aparılmayınca, Ermənistan təxribata görə bütün məsuliyyəti öz üzərinə götürməyənə qədər məntəqənin işləməyəcəyi də qarşı tərəfin diqqətinə çatdırılıb. Bu arada erməni mediası yazır ki, əslində baş verən hadisənin günahkarı elə onlar özləridir. Raparek nəşri yazır ki, iyunun 15-də yaşanan insident zamanı Azərbaycan öz ərazisində bayraq qaldırıb. Həmin hadisə ilə bağlı videoda aydın görünür ki, Ermənistanın çəkdiyi yol ilə körpü arasında bir neçə metr asfaltlanmamış torpaq sahəsi var. Sanki iki tərəfli qəbul edilən neytral zonadır. Azərbaycan tərəfi də həmin neytral zonaya çatmamış, öz tikdiyi körpünün başlanğıcında bayraq sancırdı. Azərbaycanlıları müşayiət edən Rus məramlılar da buna görə ərazinin Azərbaycana aid olduğunu bildiriblər. Azərbaycanlılar gözləri önündə körpü tikdi, Ermənistan səsini çıxarmadı. Bəs Nikol fikirləşmirdi ki, Azərbaycanlılar körpü tikdikdən sonra öz tikdikləri körpünün başına Azərbaycan bayrağını da sancacaqlar. Statın sonu. Göründüyü kimi artıq erməni mediası da həqiqəti etiraf etmək zorunda qalır. Çünki ortada danılmaz faktlar var. Sözü gedən məsələ ilə bağlı Bakı xəbəri açıqlama verən media eksperti Yadigar Məmmədli hesab edir ki, erməni mətbuatı real faktları etiraf etməklə məsələnin əsl mahiyyətini ortaya qoymuş oldu. Ermənistanda obyektiv olan media resursları var, amma onların sayı çox azdır. Reallıq odur ki, 44 günlük vətən müharibəsindən sonra Ermənistanda həqiqəti etiraf edənlərin sayında artım var. Halbuki müharibədən əvvəl belə bir tendensiya ümumiyyətlə müşahidə olunmurdu. Müharibənin nəticələri müəyyən qədər erməni ictimaiyyətində aiddir. İyunun 15-də Həkəri çayında Ermənistanın törətdiyi insident bir daha göstərdi ki, qarşı tərəf kompromislərdə maraqlı deyil. Həmin yol Qarabağ ermənilərini Ermənistanla bağlayan yeganə yoldur. Erməni tərəfi düşünürdü ki, Həkəri təxribatından sonra yolun bağlanması ilə əlaqədar Azərbaycana beynəlxalq təzyiqlər artacaq. Ancaq onların gözləntiləri özünü doğrultmadı. Niyə? Ona görə ki, ortada video görüntülər var. Özü də bu görüntülər məhz Ermənistan tərəfindən lentə alınıb. Həmin görüntülərdə isə aydın şəkildə görünür ki, təxribatı erməni tərəfi özü törədir. İmkan vermirlər ki, Azərbaycan tərəfi sərhəddə bayraq asın. Məlum məsələdir ki, bütün bunlar Ermənistanın ifşa olunmasında mühüm rol oynadı. Hətta deyərdim ki, uzun illərdir ki, Ermənistanı himayə edən dairələri də çıxılmaz quruma saldı. Çünki ortada real faktlar var idi. Xüsusən də nəzərə almaq lazımdır ki, biz bugün internet əsrində yaşayırıq. 30 il əvvəlki dövr deyil ki, erməni lobisi dünya ictimaiyyətini aldada bilsin. Baxmayaraq ki, indinin özündə də bir sıra ölkələrin media resurslarında ermənilər fəal təmsil olunur. Bütün hallarda məlum həqiqətlərin bəzi erməni media resurslarında öz əksini tapması önəmli hadisədir.